Hizbullahın İsrailin mərkəzinə raket hücumu nəticəsində 2 nəfər yaralanıb. The Times of Israel məlumat yayıb ki, Hizbullah raketlərindən biri Kafr Qasim yaxınlığındakı Road 6 magistralına düşüb. Hizbullah İsrailə raket hücumu etdiyini təsdiqləyib və bəyanat yayıb. Qəzza xalqına və Livanın müdafiəsinə dəstək məqsədi ilə İsrailin Mossad Kəşfiyyat Xidmətinin Təl-Əvivdəki qərargahına və İsrail Hərbi Kəşfiyyat Bazasına Fadi 4 raketləri atdıq deyə bəyanatda qeyd edilib.